Allahın 99 adı və mənaları. 1. Allah Cənab-ı Haqqın özəl adıdır. 2. Rəhman dünyaya, hamıya rəhm edən, acıyan. 3. Rəhim axirətdə möminlərə rəhmət edən. 4. Məlik mülki davamlı olan. 5. Quddus hər eyb və qüsurlardan uzaq. 6. Səlam səlamətlik verən. 7. Mumin əminamanlıq verən. 8. Müheymin həmişəlik hamıya himayəlik edən. 9. Əziz məğlubiyyət bilməyən, güclü və tək qalib. 10. Cəbbar hər yerə hökm edən. 11. Mütəkəbbir böyüklükdə bənzəri olmayan. 12. Xaliq yoxdan var edən. 13. Bari hər şeyin aza və cihazını bir-birinə uyğun yaradan. 14. Müsavvir bütün varlıqlara surət verən. 15. Qaffar günahları bağışlayan. 16. Qahhar ən güclü, qalib və hakimdir. 17. Vahhab əvəzsiz bağışlayan. 18. Rəzzaq ruzi verən. 19. Fəttah rəhmət və ruzi qapılarını açan. 20. Alim hər şeyi yaxşı bilən. 21. Qabid canları alan, sıxan, daraldan. 22. Basid həyat verən, ruzi yağdıran, genişləndirən. 23. Hafid alçaldan, yuxarıdan aşağı endirən. 24. Rafi yüksəldən, yuxarıya qaldıran. 25. Muiz güclü, qalib, şərəfləndirən. 26. Muzil zəlil edən, alçaldan. 27. Səmi hər şeyi yaxşı eşidən. 28. Basir hər şeyi çox yaxşı görən. 29. Hakəm hökmü rədd edilməyən, haqqı yerinə yetirən. 30. Ədl ədalətsizliyə yol verməyən, adil. 31. Lətif işlərin incəliklərini bilən. 32. Xabir hər şeydən xəbərdar. 33. Halim günahları cəzalandırmağa səbr edən. 34. Azim ağlı yüksək dərəcədə olan. 35. Qafur çox bağışlayan. 36. Şəkur yaxşı mükafatlandıran. 37. Əli çox uca, lap yüksək. 38. Kəbir çox ulu, böyük. 39. Hafiz qoruyan, mühafizə edən. 40. Mukit geyindirən, bar, ruzi verən. 41. Hasib hamının ehtiyacının qədrini bilən. 42. Cəlil yüksək, böyük, ulu. 43. Kərim çox cömərd, kəraməti bol olan. 44. Raqib bütün varlıqlara göz qoyan. 45. Mucib duaları qəbul edən. 46. Vəsi neməti bol olan. 47. Hakim hikmət sahibi, hər işin öz yerini bilər. 48. Vədud sevən və sevilməyə layiq olan. 49. Məcid yüksək şan-şöhrət sahibi. 50. Bais peyğəmbərlər göndərən, ölümdən sonra dirilən. 51. Şahid gözündən heç bir şey qaçmayan. 52. Haqq var olan, varlığı dəyişməyən. 53. Vəkil hamının işlərini görən, mənfəətli edən. 54. Qavi çox güclü, zəifliyə uğramayan. 55. Mətin çox sağlam, sarsılmayan. 56. Vəlli yaxşı dostlarına yardımçı. 57. Hamid hər yerdə bəyənilən. 58. Muhsi hər şeyi qavrayan, yaratdığı hər şeyin sayın bilən. 59. Mubdi hər şeyi heç bir maddəsiz yaradan. 60. Muid ölümə və ölümdən sonra təkrar həyata qaytaran. 61. Muhyi həyat verən, can bağışlayan. 62. Mumit öldürən, can alan. 63. Hay daima diri olan. 64. Qayyum, hər şeyi, yeri, göyü yaradan. 65. Vacid, həmişə zəngin, niyyətinə çatan. 66. Macid, şan, şərəf sahibi. 67. Vahid, zatında, sifətində, işlərində tək olan. 68. Samed, ehtiyacsız. 69. Qadir, qüdrətli, istədiyinə gücü çatan. 70. Muqtədir, iqtidarlı, hər şeyə qüdrəti çatan. 71. Müqaddim, qabaqcıl, istədiyini yeridən. 72. Muahhir, istədiyini geri alan. 73. Əvvəl, başlanğıcı olmayan, ilk övladı olmayan. 74. Axir, nəhayəti olmayan, son. 75. Zahir, varlığı günəş kimi açıq. 76. Batin, gizli olan, insanlar onu tam bilməməlidir. 77. Vali, tək başına idarə edən. 78. Mütəali, uca, yüksək. 79. Bərr, yaxşılıq və xeyir verən. 80. Təvvab, tövbələri qəbul edən, bağışlayan. 81. Müntəqim, günahları ədalətlə cəzalandıran. 82. Əfuv, əfvi, bağışlanması bol olan. 83. Rauf, mərhəmətli, şəfqəti bol olan. 84. Malikul, mülk, mülkün yeganə və davamlı sahibi. 85. Zul Cəlali və İkram, ululuq, kərəm sahibi. 86. Muqsit, ədalətli işlərində çaşmayan. 87. Cəmi, toplayan, birləşdirən. 88. Qani, zəngin. 89. Muqni, zənginlik verən. 90. Mani, bir şeyin olmasını istəməyəndə mane olan. 91. Dar, zərərə uğradan. 92. Nafi, mənfəət verən, yaralı şeylər yaradan. 93. Nur, işıq verən, nur yağdıran. 94. Hadi, yol göstərən, yol açan. 95. Bədi, nümunəsi olmayan, heyrətverici şeylər yaradan. 96. Baqi, davamlı olan, fani olmayan, sonsuz. 97. Varis, davam edən, sərvətlərin sahibi. 98. Rəşid, mənfəət yollarını göstərən, doğru yolu olan. 99. Səbur, çox səbirli olan.